Bakıda 34 yaşlı qadın bir neçə nəfərin hücumuna məruz qalaraq ağır xəsarət alıb. Reportun məlumatına görə hadisə 20 yanvar stansiyasının yanında baş verib. 1989-cu il təvəllüdlü Həbillayeva Pərvanə Məmmədqızı bildirib ki, tanımadığı 6 nəfər tərəfindən döyülüb. Ağır bədən xəsarətləri alan qadın təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sağ almacıq sümüyünün sınığı və üz baş nahiyələrinin hematoması diaqnozları qoyulub. Hadisənin təfərrüatı araşdırılır.